Hoş gördük Fuad Bey. Hoş gördük. Hoş gelmişsiniz. Yani evvelceden dediğiniz gibi küçük zindandan büyük zindana hoş gelmişsiniz. Teessüf. Necə təsirat yarattı? Yani bu təsirat gözlədiyimdən daha yaxşı. Yani məlum müəyyən məsələlərlə əlaqədar hal-hazırda realda çox adamla ilə görüşmək imkanımız olmasa da özümün nə qədər vaxtı gəldi? 2 saat yarım, 3 saatdır gəlmişəm. Virtualda bayaqdan gözə yarı belə izlədim. Hər şey çox yaxşı. Yəni aktivlik belə cəmiyyətdə olan əhval ruhiyyə çox xoşuma gəldi. Özümlə bağlı gündəmləri izlədim. Belə başa düşürəm ki 5 aşağı 3 yaxa Azərbaycan cəmiyyətinin çoxdan bəri hansısa bir xoş bir xəbərə ehtiyacı var imiş. Mənim üçün şəxsən bu xoş bir xəbərdir. Öyle artıq bir aydan çoxdur ki çünki məlum məsələ dostlarımızın özdəki tutulan əqidə yoldaşlarımız arasında Asif Yusifli, Məmməd İbrahim bir yerdə, bir masadan 3 ilə yaxındı zindan həyatında çörək kəsdiyimiz insanlar idi. Düzün deyim, demotivasiya oldu mənim üçün şəxsən. Yəni, müəyyən miqdarda demotivasiya oldu. Amma bir şey arxayınam ki, ümumiyyətlə, həbs olunan bəylərin hər birisi, tanıdıqlarımdan, məsələn, Məhəmməd Talıblı bəydi, Ayaz Məhərrəmlidir, Məmməd bəyin özü olsun, Asif Yusifli olsun. Hazırlıqlı və əqidəli insanlardır, həmçinin möhkəm insanlardır. Allahdan onlara can sağlığı və azadlığı arzulayıram. Təşəkkürlər eləmək istəyirdim, icazə verirsən. Təşəkkürümü bildirirəm Azərbaycan Vətəndaş Cəmiyyətinə. Siyasi partiya, Azərbaycan Xalq Cəbhəsi Partiyasında, Müsavatda, Nida Vətəndaş Hərəkatında, Respublikaçı Alternativ Hərəkatında fərqi yoxdur. Bizi müdafiə edən, ailələrimizə sahib çıxan, bu müddət ərzində, 4 il ərzində ailələrimizi dəstəkləyən, onların tək olmadığını göstərən hər kəsə. Bütün, mən yəni hər birisini öz əqidə yoldaşım sayıram. Dəyərli vəkillərimiz, vəkillik sənətinin adını yolu olan Əsəbəli müəllim Mustafayeva, Elçin bəyə, Zibeydə xanıma, Fəxrəddin bəyə ayrıca təşəkkürlər. Media nümayəndələrinə, sizin də qədər dəyərli media nümayəndələrinə bizi işıqlandırdıqları üçün, belə deyək də, Azərbaycan hüdudlarından da kənara çıxartdığı üçün, belə deyək, məlumatlarımızı. Belə, yəni, sırf siz var idiniz deyə, biz özümüzü tək hiss eləmədik. Sırf cəmiyyət haqqında məlumat vasitəçimiz, yaxşı xəbərlərimizin müjdəçisi siz olduğunuza görə biz özümüzü yalnız hiss eləmədik, biz özümüzü tərk olunmuş hiss eləmədik və əksinə azadlıqda olduğumuz əvvəlki dövrlərdən daha çox güclü hiss elədik. Bilirsiniz, bir şey deyim, yəni səmimi olmaq tələb olunursa mən siyasi məhbus olmağın xəyalını qurmuşam. 2013-cü ildə o vaxt biz partiyaya qoşulanda Cabbar Savalanlı bizim Axıca Pözvü yenicə həbsdən çıxmışdı. Bir də Daşqın Məlik həbs olunmuşdu o ərəfədə. Bunlarla bağlı gedən PR kampaniyalarına baxırdıq. Bunlarla bağlı gedən o belə deyək, təbliğat işlərinə baxırdıq, prosedurlara baxırdıq. Və şəxsən mən içimizdə bir həsəd keçirdirdik ki, sonra Nida Vətəndaş Hərəkatının gənclər həbs olundu. Biz də bunlar kimi olmaq istəyirik də. Yəni, aşağı-yuxarı bizlə eyni yaşdadılar, amma bütün Respublika haradasa bunları tanıyır. Artıq Avropa hüdudlarına qədər bunların səsi gedib çıxıb. Bir müddət sonradan anladım ki, əslində biz o vaxtı bu xəyalları quranda paralel xəyallar qururduq. Həbs müddəti və çöldəki virtualda gedən təbliğatımızın. Amma həbs müddətində bunları görmək olmur axı. Sonradan anladım ki, bir insan məhbus olmağın xəyalı niyə qursun ki? Bu əslində siyasi məhbus olmağın xəyalı deyilmiş. O insanlar ki var, bizə dəstək verirlər, media nümayəndələri, vətəndaş cəmiyyəti nümayəndələri, siyasi partiya fəalları, bu əslində onun xəyalıymış, o publikanı qazanmağın xəyalıymış. Deməli, handa bir mən yaşda olan hansısa gəncin sadəcə olaraq xəyalı və arzusundan keçə bilər ki, indi bu dəqiqə
izleyəcək, belə deyək də, yəni bizi izləyən, bizə dəstək olan həminki o publikanın dəstəyini qazansın. Məhz bu dəstəyə görə minnətdarlığımı bildirəm bütün Azərbaycana, bütün Azərbaycan xalqına. Qayda düz 4 il əvvələ. Sən bildiyimiz kimi başqa maddə ilə həbs olunmuşdun. Yəni ilk həbsin, ilk istintaq başqa maddə ilə getdi, sonradan həmin maddənin, yəni effekt verməyəcəyini bilib digər maddələrə çevirdilər. O barədə qısaca. O belə deyək, yəni zaten nə ikdə başdan seçdikləri maddənin, nə də sonradan dəyişdirilən digər maddə bildiyimiz kimi ikisi də qondarma idi. Bunu yəni mən sadəcə olaraq özünün müdafiə məqsədi ilə demədim. Vəkillər də isbatladı. Həm də olsun, həmçinin Avropa məhkəməsində kommunikasiyası başlayıb və orada da artıq müəyyən nəticə ictimaiyyətlə paylaşılacaq yəqin ki. Mən bütün bunların hamısını birbaşa olaraq, yəni danılmaz aksi olmadı ki, siyasi fəaliyyətimlə əlaqələndirirəm. Sırf bu rejimin, YAP rejiminin, yəni yaramaz siyasətinin əsas tənqidçilərinə qarşı bir hücum idi. Təkəbbürlü kimi yazılmasın ki, mən sadəcə olaraq bu komandanın bir üzvü olmuşam, bu komandanın bir əsgəri olmuşam, fəxr elədiyim bir ordunun bir əsgəri olmuşam ayrıca, çünki bu istiqlaliyyət ordusudur, bugün sıralarında savaşdığım. Ona görə də həbsimi əksinə yaxşı qiymətləndirirəm, çünki əslində İlham Əliyev və onun komandası özü də bilmədən, bəlkə də bilir bunu, amma 4 il ərzində istəsəydim mən özüm-özümü belə təbliğat, belə deyil, PR-ımı apara bilməzdim, amma yüksək səviyyədə mənim PR-ım getdi. Bunu yaxşılıq kimi qəbul edirəm və vəd edirəm ki, gələcəkdə qurulacaq demokratik dövlətdə həbsimdə əli olan, həbsimdə iştirakı olan istənilən şəxsə həminki borcu artıqlaması üçün qaytaracam. Bu qədər. Bir də o məsələyə toxunaq, hətta belə deyək, həmin maddə üzrə, yəni sənə verilən cəza üzrə, maddə üzrə təqsirli olsaydın belə, heç həbsxanada, yəni o maddələrlə günə gün deyək, 4 il sona qədər yatan adam rast gəldi mi? Təzəxan bəy, vurğulayım, çox yaxşı sualdır. Mənlə birlikdə bildiyimiz kimi 3 nəfər də həbs olunmuşdu da. Mustafayev Şahin, Musayev Etibar, Qasımov Vüqar, əgər adlarını yanlış demirəmsə. Həminki onların vəkili ilə bizim vəkillərimiz görüşmüşdü. 6-7 ay qaldılar onlar həbsdə. Onlarda daha ağır məsələlər var idi. Hansısa, səhvirməmsə, dövlət məmurunun oğluna şantaj məsələsi var idi. O location dedikləri bir şey ki, var idi. Mənim heç bir zaman ona yəni, çıxış imkanım olmayıb. Azərfon şirkətində işlədiyim vaxtı. Onlarda o da var idi. Yəni location vasitəsilə onlar məlumatlar əldə edə bilirmişlər. 6 aydan artıq qalmadılar həbsdə. Mənim 4 ilə yaxın günə-gün həbsdə oturmağım birbaşa isbat elədi ki, yox, əslində məsələ 1-2 dənə SMS məsələsi deyil. Məsələ evdən çıxan 3-5 dənə kitab məsələsi deyil ki, kitab da onların öz kitabları idi. Yəni ağır cinayətlərə dair istintaq idarəsi məni qapıdan oğurlayandan dərhal sonra o kitabları gətirib evimizə yerləşdirmişdi. Məsələ başqa bir məsələ idi. 4 il ərzində kifayət qədər ispat olundu ki, elə birbaşa siyasi fəaliyyət və alternativ fikri olan dözümsüzdür. 4 il ərzində çoxlu sayda məhkəmələri gördünüz. Həm apellyasiya məhkəməsi, həm birinci instansiya məhkəməsi, sonra ali məhkəmə və bundan sonra həbsin vaxtından əvvəl azad olunma, necə deyilər, 1/3, 1/2 ilə bağlı. Və o məhkəmələri də izlədik. Yəni, burada da o, həmin qərəz davam etdi. Bəli, təbii ki, necə ki, ilk günlərdə artıq hiss olunurdu diskriminasiya, ayrı seçkilik, bu münasibət. Sonrakı günlərdə də, yəni, belə deyək də, mən zatən 4 il ərzində heç bir zaman əfdi, sonra bu tip məntəqə tipli cəza çəkmə müəssisəsinə rejim dəyişkənliyidir və yaxud da vaxtından əvvəl şərti azadlığa buraxılmadı. Belə şeylərə ümid eləməmişəm. Çünki adım kimi əmin idim ki, sırf mənim misalımda, yəni digər məsələlərdə deyə bilmərəm, sırf mənim misalımda nəyisə qazanmaq üçün nəyisə qurban vermək lazımdır. Əslində onda məndən tələb olunan, qurban verilməli olduğum şeylər mənim üçün çox dəyərli, əvəzində qazanacağım şey isə çox qiymətsiz idi. Azadlığın müqabilində mən nələrsə qurban verməliydim, mən onları qurban verə bilməzdim. Çünki
mənə onlar dünyaya gəldiyim zamanlarda artıq o xarakterlə verilib. Qaldı ki, azadlığa, azadlığı mən belə hesab edirəm ki, o ulu Tanrının əlində olan bir şeydir. Qazandıq. 3 gün tez, 3 gün gec, onsuz da qazandıq. Ara yerdə pisliyə eləmək kimə qaldı. Ara yerdə bu, belə deyək, öz vətəndaşına qarşı bu nifrətini son nəticəyə qədər kusan kim oldu. Getsin, artıq öz peşmançılığını çəksin. Çünki mən bugün həbsdən azad olundum, amma mənim üçün siyasi məhbuslara azadlıq məsələsi bitmədi. Onu da deyim ki, yəni mən bildiyimə görə son bir neçə gün əvvəl bir məhkəmə olub, o sənin xeyri olur. Bəli, belə bir məsələ oldu. 1 may 2020-ci il tarixli ölkə prezidentinin sərəncamı var cinayət məcəlləsinə edilən əlavə və dəyişikliklər haqqında. O maddənin də təsiri altına düşüb mənim maddələrim 302.2 və 308.1. Maraqlı məqam ondan ibarətdir ki, vəkillər bilir, maddənin sanksiya hissəsində azadlıqdan məhrum etmə növündə cəzaya heç bir dəyişiklik olmayıb, azadlığın məhdudlaşdırılması, yəni xalq arasında qolbaq deyilən cəzaya yüngülləşmə olub. Deməli, bu heç bir halda mənə şamil oluna bilməzdi. Yəni, mən azadlıqdan məhrum etmə növündə cəza almışam, cərimə və yaxud da digər alternativ cəzalarda yüngülləşmə olub, sonraca mənə tədbiq oluna bilər. Çıxdım məhkəməyə, hakim qeydiyyat şöbəsinin, ümumi şöbənin rəisinə çöndü ki, məhkum olaraq necə məhkumdur? Həminki qeydiyyat şöbəsinin rəisi Zeynalov Sənan ki, bundan öncəki məhkəmələrdə əməyi münasibəti mənfidir, dəfələrlə özünü intihar etməyə cəhd edib, özünə və digər əməkdaşlara xəsarət yetirməyə cəhd edərkən qarşısı alınmışdır, özünə qapalı və s. və ilaxır, yəni neqativ şeylər mülahizələrində qeyd edən Sənan müəllim. Birdən bura nədənsə fikri dəyişir ki, çox nümunəvi məhkumdur, ali təhsilli oğlandı, belə deyək, sakit təbiətlidir. Ümumiyyətlə belə ümumi qiymətləndirsə, çox yaxşı davranış qaydalarına malikdir, heç bir rejim qaydalarını pozmur. Bu anda hakim də öz növbəsində prokurorla məsləhətləşirlər ki, yəni heç bir məhdudiyyət qalmır, qanun da icazə verir. Düzün deyim, baxdım ki, gerçəkləyirlər, dedim, bir dəqiqə özür istəyirəm. Ondan sonra mən danışdım ki, yəni 6 dənə məhkəmə prosesini keçən mən bu cəza çəkmə müəssisəsindən bugünkü verilən mülahizəni ala bilməmişəm hələ ki. İndi bilmirəm nə oldu ki, bir həftəm qalmış dəyişdi. Məndən də bir yerdə, deməli, digər məhkumlar gözləyir aşağıda. 1 il 6 ay qalan, 1 il 5 ay qalıb. Hamısına da, belə deyək, əksəriyyətinə şamil oluna bilər. Orada da məhkəmədə çıxış eləyərkən bildirdim ki, yəni məni buraxıb bir dənə statistika artırmaqdansa, orada nəsə işarə qoymaqdansa, 1 il 6 ayları, 1 il 5 ayları qalıb, yəni buraxa bilərsiniz. Mənim bir həftəm qalıb və düzün deyim, getmək istəmirəm. A, bən niyə ərzə yazdın? Sual gəldi mənə. Dedim, çünki ərzə yazmasaydım, müəssisə qanuna əsasən, cəzaların icrası məcəlləsinə əsasən, mənim haqqımda təqdimat verməlidir, mənim adımdan Suraxanı rayon məhkəməsinə. Mən də istəmədim ki, Azərbaycan hakimiyyətinin hansısa qolu mənim üçün nəsə bir yaxşılıq eləmiş kimi olsun, gələcəkdə də bu tarixə düşsün. Ona görə özüm yazdım ərzəni bəri başdan. Sonra da ərzə yazdırdılar ki, xahiş edirəm, baxılmadan geri qaytarılsın. Mən də yazdım, çünki yenə deyirəm, ilk gün həbsə gəldiyim günü azadlıq məsələsinə necə yanaşmışdımsa, 17 avqust 2020-ci il tarixdə də eyni qaydada yanaşırdım. O müəssisənin mülahizəsi deyə nə deyirlər, yəni orada qeyd elədiniz ki, ali təhsillidir və bu, biz bildiyimiz kimi müəssisədə sizin bir əməyiniz də oldu, kitab tərcüməsi, düzdür onun pandemiya dövrünə olduğu üçün tədqiqatını hələ də eləyə bilmək. Xeyirlisi inşallah. Özünün iştirakı ilə eləyərik. O barədə qısaca danışardınız. Bəli, 2018-ci ildə mart ayında, fevral-mart aylarında bunun üzərində çalışdıq. David Schwartz adlı bir psixoloq idi, Böyük Düşünmənin Sehri. Müəssisə düzdür, sonraki öz mülahizələrində bunu əmək saymırdı. Çünki daima əməyə münasibəti mənfidir kimi bir münasibətlə qarşılaşdım. Orada nəsə yəni anlaşılmaz bir şey oldu mənim üçün. Amma belə deyək, şəxsən mən sırf səhhətimlə bağlı ki, bundan öncə də əməliyyat keçirmişdim, həbs müddətimdə də müəyyən sıxıntılar oldu.
Əslində belə fikirləşirəm ki, eləmək istədiyim, planlaşdırdıqlarımın elə hansı layihələr üzərində işləyə bilərdim, nə edə bilərdim. 30%-dən ayrı ola bilmədim. Buna görə elə fürsətdir gənclərimizə, dostlarımıza səsləndirəm. Heç birimiz oradan sığortalanmamışıq. Yəni, nə qədər ki biz bu düşərgədəyik, nə qədər ki bu yırtıcılarla, bu imper siyasətlə üzbəyüzük, istənilən vaxtı biz gedə bilərik. Oranı yaxşı qiymətləndirmək lazımdır. Or əslində, yəni, dərindən baxılırsa, o qədər də pis bir yerdir. Məhsuldar bir yerdir, virtualdan uzaq olduğumuz bir yerdir. Sırf olaraq yaradıcılıq fəaliyyəti ilə məşğul olmaq üçün mükəmməl bir yerdir. Sadəcə mən yenə deyirəm, yəni məndə biraz bu zəif alındı. Bir də bu siyasi məhbuslarda tendensiya olan halda bir xüsusi missiya gəlir, görüşlər olur, təkliflər olur. Sizinlə bağlı belə şeylər oldu mu? Bir neçə dəfə, təxminən 2018-ci ilin fevral ayında, mən fevral ayının 10-unda mənim Ali Məhkəməm ki, ilk Ali Məhkəməm oldu. Həminki Ali Məhkəmədən bir gün əvvəl Bakı İstintaq Təcridxanasına görüşdülər mənlə. Dövlət Təhlükəsizlik Xidmətinin nümayəndəsi idi. İlk təklif onda standart idi, yəni əfvərzəsi yazmaq. Hətta daha yüngül əfvərzəsi də yazmaq olar, belə bir alternativ təklif elədi ki, cənab prezident, mənim heç bir günahım yoxdur, siyasi əsaslarla həbs olunmuşam, buna görə bayramda əfsər əncamını çıxarmağınızı xahiş edirəm. Və əfsər əncamı, əfvərzəsi yaz, biz səni Ali Məhkəmə ilə buraxıq, təxminən belə bir təklif olundu. Yəni, belə deyək də, bir bazar kimi yanaşdılar. Burada heç bir sistem yoxdur. İkinci oldu 2019-cu ilin mart ayında. Yenə də Dövlət Təhlükəsizlik Xidməti, Penitensiyar Xidmətinin nümayəndələri və digər haqqında heç bir məlumatım olmayan, hansı idarədən gəldiyini bilmədiyim şəxslər haqqında. Çünki cavabım çox qısa olmuşdu və uzun-uzadı dinləməmişdim onları. Üçüncü də oldu, bir də daha doğrusu sonraki oldu 2019-cu ilin oktyabr ayında mərkəzi xəstəxanada, müalicə müəssisəsində Dövlət Təhlükəsizlik Xidmətindən yenidə gəldilər. Bu dəfə tamam başqa bir şey. Yəni, təklif üçün gəlməmişdilər sadəcə. Başladılar tənqidə ki, ay, nə bilim, bu klan hakimiyyətdə olduğu dövrdə Dövlət Təhlükəsizlik Xidmətinin nümayəndəsindən söhbət gedir, bir daha vurğulayıram. Bunlar biabırçı vəziyyətdədirlər, əksəriyyəti savadsızdır. Əksəriyyəti dağdan eniblər, gəliblər, hakimiyyət idarə edirlər. Əli müəllimin yanaşması ilə tamamilə başqadır. Yeni bir komanda formalaşır hakimiyyətdə və s. və ilaxır gəncləşmiş komanda. Biz də istəyirik ki, günahsız yerə həbs olunmuşuz. Cənab prezidentə də bu çatdırılacaq biz tərəfdən ki, siyasi fikirlərinə görə insan niyə həbs olunur? Ona yanlış məlumat veriblər sənin haqqında, Əfqan Muxtarlı haqqında və s. Və mənim bir dənə sualım oldu ki, günahsız yerə tutulmuşduq biz, dedi bəli. Dedim, prezidentin xəbəri yox idi. İndi xəbəri oldu, buraxsın. Çox sadə bir məsələdir bu. Yəni, prezidentin həqiqətən də günahsız həbs olunanlarda məlumatı yox idisa, bugün məlumat verildi ona. Reaksiyası nə oldu? Hər iki hal özünə ziyan. Reaksiyası o oldusa ki, bəli, azadlığa buraxılsın, niyə buraxılmırıq? Reaksiyası oldusa ki, azadlığa buraxılmasın, yenə də deməli, ya əvvəldən məlumatı var idi, ya da yəni, oralı deyil Türklər demişkən. Hər iki halda, yəni şəxsən mən belə bir hakimiyyəti, belə bir hökumətlə heç bir halda, heç bir məsələdə, heç bir mövzuda danışıqlara və yaxud hansı razılığa gələ bilmərəm. Qayda əvvəldə toxunduğunuz məsələlərə, indi dostların bəzisi burada yoxdur. Həm həbsxanada bir yerdə olduğunuz, eləcə də son həbslərlə sizin üzv olduğunuz, Gənclər Komitəsinin üzv olduğu Xətai rayon şöbəsinin bir çox üzvləri, xüsusən sizin dostlardan biri Ayaz Məhərrəmində həbslədir. Siz mübarizədə yerinizi necə görürsünüz? Yəni, düzdür, bu ənənəvi sualdır, mübarizəyə davam, amma fərqli aspektdən necə yanaşırsınız buna? Mən belə demək istərdim ki, dünən axşam gecə yatmazdan əvvəl mübarizənin hansı mərhələsində qalmışdıqsa,
bugün səhər yuxudan duranda da yenidə həminki mərhələdən davam eləmişəm. Yəni mübarizəni qaldığımız yerdən davam eləmək məsələsi bir qədər anlaşılmır mənim üçün. Çünki mübarizə zaten heç bir yerdə qalmamışdı, heç bir yerdə də dayandırılmamışdı. Amma gənclərin həbsi, bəylərin həbsi çalışacağıq ki, heç bir, yəni nə özümüzdə, nə cəmiyyətdə, nə ictimaiyyətdə ruh düşkünlüyünə və s.-yə səbəb olmasın. Əksinə, daha da ruhlanmaq lazımdır. Həbsxanada bəzən zarafata mən deyirdim, yəni dostlarımız arasındakı. Mən onda, əslində bunda böyük bir reallıq var. Mən onda ruhdan düşərdim, demotivasiyaya qapılardım, depressiyaya qapılardım ki, təsəvvürünüzə gətirin, 7 il partiya sıralarında fəaliyyət göstər, mübarizə apar. Radio sahəsində, köşə yazarlığı sahəsində fəaliyyət göstər, Facebookda ictimai siyasi fəaliyyətlə məşğul, özü də aktiv şəkildə bir dəfə adamı bir polis idarəsinə çağırmasınlar, bir dəfə adama bir tutqalıq verməsinlər, bir dəfə adama bir cinayət işi açmasınlar. Yəni biz doğrudan da özümüz yazıb, özümüz oxuyuruq. Yəni bizim yazdıqlarımız heç kimə təsir eləmirsə, onda biz o saylanların sözü olmasın, nöşün girinci olmuşuq. Amma indiki vəziyyətdə bu sevindirici haldır ki, bütün hücumlar bir dənə mərkəzədir. Bütün həbs olunan funksionerlər, ictimai siyasi fəallar, gənclər və digər belə deyək də, şəxslər hamısı bir dənə partiyadandır, bir dənə mərkəzdəndir. Deməli, mübarizə harada gedir? Əsil savaş harada gedir? Ciddi mübarizə ilə, ciddi siyasətlə məşğul olan kimlərdir? İctimaiyyət üçün bu bir tərəzidir. Yəni, Azərbaycanda nə qədər alternativ fikir qabağı bağlansa da, nə qədər alternativ fikri bunlar yummağa çalışsa da, Azərbaycan xalqı qədir bilən xalqdır, ağıllı xalqdır və o qədər, belə deyək, dünya görüşlü və müdrükdür ki, həminki alternativi, belə deyək, çox gizli bir yerdə olsa, tapıb çıxardıb onu dinləməyi bacarır, onu görməyi bacarır. Bunu biz bir çox hallarda, misallarda görmüşük. Bugün təsadüfü deyil ki, Azərbaycan xalqı şüurlu şəkildə Azərbaycan telekanallarını baykot edib. Yəni, telekanala baxan, hansı bir Azərbaycanlı ilə həbs müddətində, orada internetin olmadığı bir yerdə söhbət edirdisə, deyirdi, valla, belə televizora baxan da öyləm. Azərbaycan kanallarına simbolim, yəni ümumiyyətlə baxan da öyləm. Biz bundan əvvəl bu nümunəni görmüşdük bunların seçkilərində ki, Azərbaycan xalqı şüurlu şəkildə bunların seçkilərini baykot eləmişdi ki, onsuz getsəm də getməsəm də eyni adama səs verəcəklər özləri, ona görə heç getmirəm. Bunlar da hamısı bir müddətdən sonra tarixdə biz görmüşük hansı misallara çevrilir, hansı bunlar üçün mənfi ola biləcək induksiyalar çevrilir, onu gərək onlar görsünlər, onlar düşünsünlər. Yəni, sağ olun, çox sağ olun. Minnətdaram bəy. Müsahibə idi, amma yəqin ki, bundan sonra müsahibələr də olacaq. Canlı yanılayım. İnşallah bəy. Var olun. Daha geniş şəkildə. Minnətdaram yenə də Təzəxan bəy. Sağ olun. Sizə çox sağ olun.